Ha korkma da söz deyirəm. Söz deyirəm, tanımıram deyirəm. Ha korkma, əli aşağı sal. Mən gətir soxmuşam sənə bu yerə. Ha? O gətir soxdu sənə bu yerə. Düzün deyirəm. Ha sən onda loqsan ha? Demək o çağırır. Deyəm də, korkma, ha korkma, ha korkma deyirəm. Hələ otur, danışaq buranı. Gəl bura, gəl bura. Bir dənə konfet edir, sən kişisən. Sən hələ ki kişisən. Sən abi ilə neçə vaxtdır danışsan? Bir il var. Allah haqqa çıxıb gelmiş. Hara qaçıb gelmişsən? Hə, içərdən siz bilsən. Hə, içərdən bilsən sizin. Sən abra nəyə gəlmisən babşa bir tərəfə? Hə, dayan bir dəqiqə. Hon vermə. Hə, hon ver. Mən sizin. Hə, video ki, mə papağım yox deyə fay. Papaq yoxdur məndə. Mən də sizi qovma, vurmayacağam. Vurmayacağam. Gör nə deyirəm. Məndə papaq yoxdur sizə. Sən eləməmsən ha oğul. Onu sən eləməmsən. Bu eləyən o eləyir. Mən hələ aşağısa. Hə, sən bir günə qoyacağam. Hələ aşağısa. Gör nə deyirəm. Hardan Zahra siz o gəl girdin, mən üstünə gəl bura, gəl. Gəl. Bax, düzünü deyəsən, mən səni çıxartdım içəri. Elno, tələsmə, tələsmə. Elno, burası çıxı. Burası vəziyyətdə öl. Valla burası vəziyyətdə. Vurmuşam. Dayan da. Bax, Elno, vursan, vursan. Quran haqqı mən bunun düzünü çıxartacağım. Vurma, bax. Bax, nə qədər vaxtı danışsam. Bax, aralda dur danışıram. Ayazam, orada dur mən. Bir dəqiqə. Bir dəqiqə də bir dəqiqə. Qorxma. Hə, mən varamsa sənin işə seçin eləmir. Nə qədər vaxtı danışsan? Anamın canı qaçıb gəlmiş. Qaçıb girmisən, sağ habra. Hardan qaçıb girmisən? Habra nədir sən? Bax, elə danışsan. Hə, sən uşaq var, sən gün deyirəm. Düzün dinə. Dinə ki, mən lotuyam. Düzün dinə. İstəyirsən o? İstəyirsən sənə qolunu böyrünə calayım göndərim. Az istəyirsən az o. İstəyirsənsə mən sağ o gün dedim ki, Türkan sağalalığını deyirəm. İstəməyə bilərsən mən. İstəyirsənsə sənə o ilə göndərim gəsir, aliment 5000 verəcəm ayağa. İstəmirəm, mən işləsin, mən... Nə qədər vaxt abirdəsən? Bir, iki saat var ya, çünki. Hə, sən ana, o uşaq var, mən ağzımı açdırma. Dirişsən, get abirdən. Eləm, eləm, azar.